Sən qalxırdın bu zaman, mən enirdim xəbərsiz. Əziz tamaşaçılar, bizimlə səni izləyənlər, ən azı bugün tam başqa bir abu havada, tam başqa bir formatda qarşınıza gəlmək istədik. İl boyu bilirsiniz ki, problemlərlə, dərtli insanlarla, onların qayğıları ilə məşğul olduq. Və bu divarlar, bax bu ekranda gördüyünüz bizim studiyamızın divarları hər şeyə şahid. Zaten İşlərimiz, gördüyümüz işlər hamısı göz qarşısında və bugün istədik ki, o ömür boyu gözyaşları ilə dərtli-dərtli bu ümid qapısından girib də problemlərini müzakirə etdiyimiz insanlara, bizim dəyərli sənətkarlarımızla birlikdə bir bayram abu havası təqdim edək. Həm sizə, həm bir fərqli formatda görəsiniz bizi. Novruzumuz mübarək olsun. Neçə gözəl illərə çıxaq Allahın köməkliyi ilə. Bilirsiniz, bu yola tək çıxmadıq. Bu yola sizlə birlikdə çıxdıq. Bu yola bizə dəstək olan bizim həm sponsorlarımız oldu, həm doktorlarımız var, olub və inşallah ki, bundan sonra da olar. Ən əsası, dövlətimizin bir dəstəyi var, bilirsiniz. Ən önəmli tərəfi də məhz budur. Çünki bu dəstək olmazsa biz özümüzü, o insanın bir özgüvəni olar, özünə bir arxayınlığı olar, əminliyi olar. O zaman olar ki, sən özünü arxalı hiss edərsən. Yəni, bizim bu özgüvənimizin, bu əminliyimizin, bu inamlı hərəkətlərimizin, danışığımızın kökündə bir dövlətin, bir qüdrətli dövlətin dayandığını hiss etdik. Zatən ona görə də biləyik. Bunu biləsiniz. Bu arada hər kəsə təşəkkürümü bildirirəm. Və ilk bir açılış edək, daha sonra sənətkarlarımızı da, bizə dəstək olan insanları da, hamısını da sizə təqdim edəcəm. Hər kəs öz ürək sözünü bugün burada səsləndirəcək. Bizim masallıdan olan gözəl qızlarımız var. Can, ey can, gəlin, hədi.
şükür. Bu Allah'a şükür. Abalar, siz elə bir ki o elə müğənnilər olur, gedirlər ki, bilirlər ki, buna başqa imkan verməyəcəklər oxumağa. Bir 20 dəqiqəlik dalbadal oxuyur, yazdırır diskə ki, bilir bunun sözünü kəssələr, təbir də oxumayacaq. Bayramınız mübarək olsun. Halay Folklor Qrupu, Masallıdan gəldiniz. Təşəkkür edirik. Mən buradan Lətifə xanıma atəşli salamlarımı göndərirəm. Azərbaycanda çox dəyərli bir xanım, çox gözəl bir insan, çox gözəl bir rəhbər. Hani gəl bura, gəl yanıma qız, Pərvanə gəl, görün bura. Qız Nətərsən? Yaxşısan? Çox. Həmişə. Çox sağ ol. Qız bu nədir yenə? Sən o vaxt paltarını dəyişmirsən. Bu balacaydı səndə əvvəlki, indi yekəlib də. Yox, balacalaşıb. Hanı balacalaşıb? Yox, balacalaşıb. Qız hələ balacalaşıb bu boydadır. Yox, balacalaşıb, Allah. Qardaş, canımsız mənim. Allah sizə dəyməsin. Allah sizi var eləsin. Və Natəvan xanım da bədii rəhbərdir. Natəvan xanımın da anası bu folklor qrupunu yaradan qadın olub. Hani biz televiziyadan, ASTV-dən həmişə izlədiyimiz o Lolo qızlar ansamblı. Hə? Məhz o ansamblı Halay. Halay qızlar ansamblı. İlk yaradıcısı sizin ananız oldu. Allah ona rəhmət eləsin. Yerində indi sizsiniz. Bu qızlar deyil də, dala bunlar da qız. Bunlar veteranlar. Qocalmışıq, qızı ilə gedirik də. Sən də ki, mən görürüm, sən onun nəvəsi ilə də gedəsən. İnşallah, ya. İnşallah. Allah ömür versin. Amin, ha, inşallah. Ha, ha. Bir rəy sözünüzü eşidək. Çox təşəkkür edirəm. Axşamınız xeyir olsun. Hər birinizi salamlayıram. Hər birinizi, bütün ATV telekampaniyanın rəhbərliyindən tutmuş, sizin ekipdən tutmuş, bütün sizlərə çox sağ olun deyirik. Siz sağ olun. Sağ olun ki, bizim mütəmadi olaraq zəhmətimizi işıqlandırırsınız. Bu çox dəyərdir bizim üçün, çox böyük mükafatdır bizim üçün. Çox təşəkkür edirəm. Bütün Azərbaycan xalqını təbrik edirik. Bütün müsəlman aləmini, bütün müsəlman dünyasını təbrik edirik. Sizlər də onların içində. Çox təşəkkür edirəm. Alqışlarla sizi yola salırıq. Nə yaxşı ki varsınız. Bir daha bayramımız mübarək. Mən niyə sizdən başlayıram? Çünki biz bu yola 10 neçə ildir çıxmışıq sizlə bərabər? 16, 14 il, 13 il olar, deyilmi? 13 ildir ki, Məlahət xanımla bərabər addımlayırıq. Həm bu illər mənim üçün çox şey dedi. Bu illər ərzində biz çox şeyi bərabər etdik. Yəni, heç bir-birimizdən qopmadıq. Həm mən harada oldumsa, siz orada oldunuz. Nə etdimsə, o işin başında dayandınız. Dəstəyiniz deydi, maddi, mənəvi, açıq deyək bunu. Yəni, hər tərəfli şəkildə Nərgiz Klinikası adı mənim layihələrimin hər birində vardı. Olub və bundan sonra da inşallah olacaq. Və sizin bizə müraciət edən nə qədər insanlara dəstəyiniz keçdi, yardımınız oldu. Mən təşəkkür edirəm və bu bayramda bir rəy sözlərinizi eşidək. Çox doğru, Zahir. Çox doğmadı mənə bu kanal. Həqiqətən də ATV kanalının həm rəhbərliyinə, həm sizin komandaya çox böyük təşəkkür edirəm. Bayram illərində həmişə birgə olduq və doğrudan da biz addımladıq. Amma çox nailiyyətlərimiz oldu. Həm sizin nailiyyətlərinizə biz həmişə sevindik, həm də sizin komanda, çox işgüzar komandanız var. Siz həmişə hər bir şeyi anlayışla qarşıladınız. İstər xəstələri, istər köməyi, sosial yardımları. Dəfələrlə olub ki, düzdür, biz də dəstək olsaq da, amma sizin rolunuz burada demək olar ki, daha önəmlidir. Çünki hər bir kəsə qayğı ilə yanaşdınız, hər bir kəsi dəstəklədiniz, hər bir kəsə yardım etdiniz, hər darda olanın demək olar ki, yanına qaçdınız. Bu komandaya mən təşəkkür edirəm. Uğurlarınız bol olsun. Bu il bizim üçün, bizim Azərbaycan üçün bu il həqiqətən də uğurlu olsun. Bizim, tək bizim yox. Azərbaycanımızın böyük nailiyyətləri olub. Çox böyük bizim ölkəmizin nailiyyətləri olub. Ona görə mən hər birinizi təbrik edirəm. Sizə uğurlar arzulayıram və təşəkkür edirəm. Çox sağ olun. Siz danışdıqca arxada sizin gördüyünüz işlər gedir. Hər dəfə bu varaq-varaq belə olacaq. Təşəkkür edirəm. Məlahət xanım, hər zaman bizimlə olun. Və mən Mənsum müəllimə, bizim dəyərli sənətkarımıza istəyərdim ki, ürək sözlərini söyləsin, dəyərli xalq artistimiz. Bütün təbriklərə qoşuluram, Zahir bəy. Və xüsusilə sizin bax bu verilişinizi sizə təşəkkür edirəm, yaradıcı kollektivinizə, ATV kanal olaraq və hər zaman biz izləyirik və gördüyünüz işlər göz qabağındadır. Burada bizim həkimlərimiz, çox Azərbaycanın fəxri olan həkimlərimiz, şəxsən doğrudan mən çox sevdiyim həkimlər bax burada əyləşiblər
və onların da o xeyrxah işləri bizim xalqımızın gözün qabandadır. Həqiqətən bunlar çox lazımlı bir işlərdir. Bunları təbliğ eləmək lazımdır. Və mən arzu edirəm ki, o qədər sizin imkanlarınız çox olsun ki, siz çox, daha çox insanlara yardım eləyəsiniz. Daha çox yardıma ehtiyac olan insanlara kömək eləyəsiniz. Və qoy bu Noruz bayramı bizim xalqımıza sağlamlıq gətirsin, əmin-amanlıq gətirsin. Hər bir evə ruzu bərəkət gətirsin. Amin. Və ən böyük, xalqımızın ən böyük arzusu olan Qarabağımız qaytaraq biz bax bu bayramda. Amin inşallah, amin inşallah. Məsum müəllim, sizdən bir ifa istəyəcəyik və bizim bax bu gözəl insanlarımız istəyirik ki, bu ifadan bir zövq alsınlar. Hər zaman gəldilər. Bizim dəyərli əməkdar artistlərimiz Elçin bəy, Elnur bəy, xoş gəldiniz. Buyurun, buyurun. Nə vaxta qaldı, ay gözəl, nə vaxta qaldı? Nə vaxta qaldı, ay gözəl, nə vaxta qaldı? Qönçələr,
vaxta qaldı, ay gözəl qulaqda qaldı. Hamı könül verib yara qovuşdu, bəs bizim toyumuz. Nə vaxta qaldı, ay gözəl, nə vaxta qaldı. Nə vaxta qaldı, ay gözəl, nə vaxta qaldı. Nə vaxta qaldı, ay gözəl. Teşekkür. Daha sonra biz bu yolun başına çıkanda herkesin gözünün karşısında olup daimi bizim ekspertlerimiz olmuşsunuz. Bu yola çıkanda biz geldik, tanış olduk bizim değerli doktorumuz. Daha sonra Xəlil Həkimdən tanış olduk. Ve istiyordum bir rəhli alkışlarınız gelsin. Bugün studiyamızın sağını, solunu, bu hissəsini... Hatta biz bu sezonda olan şekiller ve resimlerdi. Bundan önce öz aramızda vardı. Öz aramızdadan sonra bizimle senin başka bir formatı vardı. Hatta orada olan da biz orada deyip gülmek formatıydı. Xəlil Həkimə dedim ki, doktor yine gelmesin diye azar. Burada zurna, balaban, çalıb oxuyanlar, mən göz həkimi, mən burada ne işim var? Dedim kardeşim, birbaşa əlaqəsi var. Gelmelisin. Vəssalam. Ve... Onunla bəri bir yoldaşlığımız, bir dostluğumuz oldu. Və burada, baxın, çox az adamların dəvət elədik burada. Təbii ki, sizi dəvət elədik. Aqsaqqalımızı, qocalar evindən olan, daha sonra sizi dəvət elədik. Daha sonra bizim bir neçə insanlar var ki, hansı ki gəliblər bura tamaşaçı yerində əyləşiblər, əməliyyat etdikləri və nə qədər onlarla, hətta mən deyərdim yüzlərə keçdi artıq əməliyyatlar bu işləriniz. Doktor, istəyərdim sizin də bir sözlərinizi eşidək. Valla Zaur, yəni, ümumiyyətlə bu günlərdə bir dənə arzu olar bizim tərəfimizdən, həkim tərəflərimizdən, ancaq can sağlığı. Yəni, ümumiyyətlə bu sözlərdən sonra hansı ki bizim aqsaqqalarımız ifadə ediblər, yəni ki bizim sözümüzdür, bəlkə də bir bağcı artıq olardır. Yəni ki, amma mən bir həkim kimi, bir insan kimi, yəni ki mən hamıdan burada oturanlara və ümumiyyətlə bizim millətimizə, yəni ki, arzulardım can sağlığı. Ona görə ki, bu çox önəmlidir. Yəni ki, can sağlığı olmasa, biz heç vaxt irəli gedə bilmərik. Doğru. Can sağlığı olmasa, biz heç vaxt həmən o burada məqamlara... Burada oturan sənətçilərdən gedən olmayıb hələ doktorun yanına? Sırada Nəzakət xanımdır. Maşallah. Bizim dəyərli xalq artistimiz. Sonra Teymur müəllimdir. Ümumiyyətlə, sözsüz ki, yəni ki, Qarabağın... Önəmli bir məqamı, yəni ki, ən vacib bir məqamdır. Və inşallah, yəni ki, bizə Allah da Allah bir imkan versin ki, biz gedək orada bir fəaliyyətimizi görsədək. Görək mənə ancaq yox, fəaliyyətimizi görsədək. İnşallah. İnşallah Qarabağımızda bir göz dünyası açarsınız. İnşallah. İnşallah. Və insanlar da bundan yararlanarlar Allahın köməkliyi ilə. Çox sağ olun. Təşəkkür edirik. Bu arada istəyərdim ki, sözü verək, həm də Teymur müəllim bir ürək sözlərini söyləsin. Buyurun, Teymur müəllim. Teymur müəllimlə də biz həm də bilirsiniz də, həm tanıdım səni layihəsində, çox böyük bir layihədə, bizim həm münsiflər heyətindədə, həm də eyni zamanda musiqi rəhbərimizdir, tanıdım səni layihəsində. Buyurun, Teymur müəllim, ürək sözlərini işləyək. Mən də bütün xalqımızı bu bayram münasibətlə təbrik edirəm. Hamısına can sağlığı arz oluyuram. Qarşıda gələn bütün illərdə bütün xalqımıza can sağlığı arz oluyuram. Amin, inşallah. Bayramınızı ürəkdən təbrik edirəm. Və sizin ifanızda gözəl bir mahnı eşidək. Dünya bir nərdivandı, qalxanda mehribandı, enəmdə nə yamandı, nə yamandı. Nə yamandı Görüşdük pillələrdə biz Sən qalxırdın bu dəmdə Mən edirdim xəbərsiz Görüşdük pillələrdə biz
enəndə nə yaman. Görüşdük billələrdə, yolun yarısında biz. Sən qalxırdın bu zaman, mən enirdim xəbərsiz. Birimiz gün çıxana, birimiz gün batana. Qalxa bilməzdim daha, nə o güc, nə o qüvvət, sən də enə bilməzdin. Haqlı, haqsız vermişdi öz hökmünü təbiət. Gərək ya heç bu görüş düşməyəydi araya. Ya sən əvvəl gələydin, ya mən sonra. Yaşa və sənətkar, yaşa. Çox sağ olun, Teymur müəllim. Çox təşəkkür edirəm, minnətdaram. Yəni, bu ifalarla biz proqramımızın, deyək ki, o gələn dərdli insanlara, o türklərimiz söz var, eşlik etdik. Onlara həmdəm oldular bu gözəl melodiyalar, bu gözəl ifalar. Bir də bu gözəl balalarımız da nəyin nəticəsində sağaldılar, ayağa qalxdılar? Haranın logosumuzun. Üstündən bir müddət keçir və günlərin bir günü biz proqramımızı etdiyimiz zaman bizə bir zəng gəlir, təklif gəlir ki, sizin proqrama qatılan psixoloji problemlərlə üzləşən, logopedik problemlərlə, kəkələmələrlə və digər psixoloji məqamlarla, çünki burada daha çox o psixoloji məqamlar tez-tez müzakirə olunur, biz onlara təmənnasız yardım etməyə hazırıq, dedilər. Və inanın, bugünə qədər mən bu hesablamaları Allahın köməkliyi ilə mövsümü başa vuranda bu hesablamaları, logoslar nə qədər etdi, doktorlarımız nələr etdilər, toplam olaraq 1-9 ay, 10 ay ərzində hesablamaları göstərəcək, nə qədər insan böyrəkdən, gözdən, doğulan körpələrimiz, ginekoloji, daha sonra digər Nərgiz klinikasına hansılar ki getdilər, onların hesabı, sizin hesabınız və toyun etdiklərimiz, evləndirdiklərimiz, körpə balaları ilə bura gələnlər, bunların hamısını hesablayıb axırda bir rəqəm çıxardacaq. Hani o televizor onu tutsa yəni. Televizorun ekranı onu tutsa. Yəni, Logos'dan bu təklifə alanda həqiqətən çox sevindim və artıq bir qanadımız vardı, Xəlil doktor, Məlahət xanım vardı. Digər tərəfdən bir də Logos gələndə artıq biraz da özümü güclü hiss etdim. Nə yaxşı ki varsınız və Xəyalə xanım hal-hazırda danışman olaraq bugün Logos adından danışacaq. Buyurun. Təşəkkür edirəm Zaur bəy. Mən sizə dərin təşəkkürümü bildirirəm. ATV kanalının rəhbərliyinə sizə, bizim bu layihələrimizin hamısını siz işıqlandırmışsınız. Çox sağ olun. Bizim layihələrimiz özünüz bilirsiniz ki, çox olub. Bizim Logosda bir neçə bölgələrimiz də var, Lənkəran da var, Gəncə də var. Hal-hazırda biz hazırlaşırıq Xaçmaz filialını bəli açmağa. O da möhtəşəm bir açılış edəcəyi böyük bir filial olacaqdır, böyük. Biz də əlimizdən gələn edirik Azərbaycan xalqı üçün. Azərbaycan xalqını bayram münasibəti ilə təbrik edirəm. Çox sağ olun. Sülh, əminamanlıq arzu edirəm. Arzum budur, süfrələri bol olsun, işıqları daima yanar olsun. Bugün Elginimiz gəldi, Yusifimiz gəldi, Fəridəmiz gəldi, Ramalımız gəldi. Bir də birinin doğum günüymüş bugün. Kimin doğum günüydü? Logos'dan gələn Elginin doğum günüymüş. Bir tortu da varmış orada. Təbrik edirik. Doğum günün mübarək olsun, əzizim. Ad günün mübarək olsun. Valideynlər də burada. Ad günün mübarək olsun. Neçə yaşın oldu? Lə. Beş. Beş olub. Tortun üstünə beş yazıblar. D. Dört. Canım. Allah qorusun. Və digər balalarımızı da Allah qorusun. Bu qızımızın adı nə idi? Adın nə idi sənə? Fəridə xanım. Fəridə xanım. Fəridə xanım. Gəl bura görüm az. Gəl Fəridə xanım, gəl bura. Həh, bugün sən nəsə deyəcəkdin axı. Axsudan gəldilər. Özdə nə yaxşı ki, biz hələ rayonlarımıza, bölgələrimizə, qapılarımızı açdıq. Gəl görüm, nəsə deyəcəkdin. Ağdaşdan. Hə-hə, nəsə deyəcəkdin. Sən məni saxlamən, ildə cərdərəm sən. Ayaq bastın ölkəm, bobo şəlik getir. Sevincimiz başlanasın, baxa ağacınlar qıdaqlaşsın. Canım, düşünün, buyurun. Düşünün, bu uşaq kəlmə belə söyləyə bilmirdisə və bugün bu danışa bilirsə, bu bizim logosumuzun uğurudur. Çox təşəkkür edirəm və istəyərdim ki, ürək sözlərini söyləmək üçün
Nəzakət xanım, Respublikamızın xalq artisti bir ürək sözlərini söyləsin. Çox sağ olun, Zahar bəy. Mən də bütün xalqımızı, elimizi, obamızı təbrik edirəm bayram münasibəti ilə. Və sizə özlərin təşəkkürümü bildirmək istəyirəm ki, çox xeyirxah işlər görürsünüz. Həmişə ışıq yeri olun, ümid yeri olun. Çox sağ olun. Və çox sağ olsunlar bu həkimlərdə. O insanlar ki var, o sevinclə gələn insan, ümidlə gələn insanları sevindirirsiniz. Dərin təşəkkürümü bildirmək istəyirəm sizlərə. Çox sağ olun, minnətdarım. Və sizdən edirəm. Gözəl bir ifa eşidək. Buyurun. Soruşmayın
Təşəkkür edirik həm də Respublikamızın əməkdar artistləri Elşən bəyə, Əlağa bəyə minnətdaram. Nə yaxşı ki varsınız, bayramınız mübarək olsun. Sevgilimi sevməmişəm, ürəksiz. Pişman olsam da axtarma məni. Sevgilimi sevməmişəm, ürəksiz. Bayram konsertimiz belə deyək də davam edir və bu yola çıxdığımız yolda yavaş-yavaş addımladığımız yerdə rast gəldik çox gözəl bir doktora yenə də, gözəl bir insana, bizim Rəşad Çolana. Rəşad Çolanla bir məxrəcə gələnə qədər bayağı o türklərin sözü olmasın, bayağı bir müddət keçdi. Bir iki aya yaxın söhbətlər etdik. Necə edəcəyik, nə edəcəyik, hansı formada eləyəcəyik, nələri edəcəyik. Lap başlayanda biz bu transplantologiya məsələləri o qədər bizdən uzaqdaydı ki, məsafə baxımından. Mən də doktora həmişə deyirdim ki, doktor, valla bizə müraciət eləyənlərin 90%-ı hamısı bu böyrək köçürməsi istəyirlər. Yəni transplantologiyaya meyillidirlər, müraciət eləyirlər. Təəssüflər olsun ki, o da deyirdi ki, Zaur, səbr elə yaxşı olacaq, Zaur, səbr elə yaxşı olacaq. Mən bugün sevinirəm ki, bugün Səhiyyə Nazirliyimiz, bugün dövlətimiz Respublika Diagnostika Mərkəzində böyük bir transplantologiya mərkəzi, o ürək mərkəzindən sonra böyük bir transplantologiya mərkəzini yaratdı və aprel ayından artıq bu transplantologiya mərkəzi fəaliyyətdə olacaq. Yəni, bu dövlətimizin uğurudur, bu səhiyyəmizin uğurudur, bu eyni zamanda sizin klinikanın uğurudur. Və bildiyim qədərlə göz dünyası da böyüyür artıq, çox böyük bir mərkəzə çevrilir. Və transplantologiya mərkəzi olacaq və siz orada çalışacaqsınız böyük bir ekiblə. Doktor, istəyərdim ki, bir ürək sözlərinizi söyləyəsiniz, daha sonra davam edək. Bu yolda mən də sizə rast gəldiyim üçün bir şanslıyam, onu qeyd etməliyəm. Sizlərə, kollektivinizə dərin təşəkkürümü bildirirəm. Bütün Azərbaycan xalqının bu gözəl bayramını təbrik edirəm. Mənim həmkarım, dostum, qardaşım dediyi kimi Azərbaycan xalqına can sağlığı arzulayıram. Dövlətimiz möhkəm olsun. Allah dövlətimizin stabilliyini heç bir zaman pozmasın. Bizim stabilliyimiz ən böyük sərvətimizdir. Dövlətimiz sağ olsun. Mən bütün ən böyük arzum da, bəlkə biraz egoist olacaq, bütün xəstələrimə şəfa diləyirəm. Ən böyük mənim hər zaman arzularım olub ki, inanın, özümə arzu etdiklərimdən də çox xəstələrimin şəfası mənim üçün hər şeydən əlamlidir. Allah onların şəfası heç əsirgəməsin. Amin. Bir də, bugün meyracımız bizimlədir. Bugün son beşiyimiz var burada, körpəmiz. Bunu bizə qaytardınız. Onlarla, yüzlərlə insanı bizə qaytardınız. Hani bugün biz o hesabatları o qədər göstərmişik, zamanında yenə göstərəcəyik təbii, amma bu bizim son beşiyimiz idi, ən körpəmiz idi. Allahımıza şükürlər olsun. Yəni ən körpəmizi dəvət elədik. Yaxşı sənə də, hə? Yaxşıdır. Allah qorusun, Allah qorusun və Allah balalarımızı qorusun. Onların sağlamlığı bizim üçün çox önəmli, biləsiniz. Sağlamlıq bizim üçün çox önəmli. Bir də bu oğlanı xatırladım mən. Deməli, bir itkinimiz var idi. Təsəvvür eləyin ki, bu mehmandadır, onun adı Arazdır. Biz Arazı axtarırıq hər yerdə. Ay Allah, Araz hanı, Arazı axtarırıq, Arazı axtarırıq. Birdən bunun şəkilini bizə göndərdilər ki, bu da Araz. Bu da eyni ilə gözünün bir əyrisi var idi belə. Gözünün əyrisinə qədər simaca eynən Araz. Yəni, ana, ata belə seçə bilməz onu. Axır bu gəldi, bura çıxdı, çıxan kimi doktor zəhv vurdu ki, onun gözünü düzəldi, Araza oxşamasın, deyir. Küçədə gedirəm, proqramınıza kim baxır, amma məbəlli, Arazdır, Arazdır, Zaura zəhv vurun, Araz gedir. Axır gözlərini düzəltdirdik, mehman oldu. Yəni, bu arada istəyərdim ki, bizim
dəyərlimiz, mənim canım ciyərim, ürəyim, gözəl sənətkarımız Bəsti xanım. Bəsti xanım bizimlə bərabərdir. Bəsti xanım, bizlə bu yola çıxanda, bizlə daima ağlayan, gülən, ekspert kimi gələn, göz yaşlarını axıdan, ürək sözlərini deyən, tövsiyələrini verən bir insan oldunuz, bir ana oldunuz, bu elə obaya bir bacı oldunuz. Yəni, bizlə bərabər yürüyürük, sizlə bərabər gəlmişik bu yolları. İstəyərdim bu bayram günündə bir ürək sözlərinizi deyəsiniz. Əvvəla, bütün Azərbaycan xalqını bu bahar bayramının gəlişi münasibətinə ürəkdən təbrik edirəm. Allah hamının köməyində olsun, inşallah. Allah hamını xoşbəxt eləsin. Zaur, o qədər sən ağıllısan, o qədər tərbiyəli, o qədər savadlı bir insansan, sənin haqqında nə qədər danışsam, vallah azdır. Təşəkkür edirəm. Çünki sən, mən deyirəm də həmişə bayraq, barmaq sayı qədər səndən olsa, hər şey gözəl olar. Yəni, bu cür qayğı keş, bu cür insanların qayğısına qalan, mən görmüşəm də bunları, indi efirdə bunları doğru, demək olmur. Doğru. Amma mən gözümlə görüb şahidi olmuşam ki, sən nə qədər əziyyət çəkirsən, sən nə qədər yorulursan. Valla, mənim olub ki, o qədər olub ki, həqiqətən deyirəm bunu, sənə ürəyim ağrıyıb mənim. Belə biraz köbut da çıxsa, yazığım gəlib sənə mənim. Yəni, bir bacı kimi, bir ana kimi, bir nə bilim, insan kimi. Allah səni çox görməsin bu xalqa. ATV deyəndə ilk növbədə Zaur gəlir dayanır adamın gözünün qarşısında. Zaur deyəndə ATV gəlir dayanır insanın gözünün qarşısında. Bunu mən doğrudan deyirəm. Yəni, mənim xasiyyətimi də bilirsən ki, mən heç vaxt nəyə görəsə, kiməsə, nəsə söz demirəm. Yəni, bu xarakterim də yoxdur. Amma sən həqiqətən də çox lazımlısan bu Azərbaycana. Çox, bax, gör nə qədər insanlar oturub, hamısının ümid yerisən. Valla, billa. Mən ona görə də sənin bax bu verilişinə sevə-sevə gəlirəm. Nə qədər işim olsa da, nə qədər... Özün görmüsən ki, mən verilişindən qaça-qaça çıxmışam ki, gedim başqa bir tədbirə də çatın. Doğru, doğru. Amma bura mən sevə-sevə gəlmişəm. Çünki bura insanların ümid yeridir. Çox sağ olun. Onlarla ağlamışsan, onlarla gülmüşsən. Çox sağ olun. Çox sağ olun. Və gözəl bir ifa eşi də sizdən. Olar. Buyurun. Bayram.
bayram günü. El çıxacaq gülüşənə bayram günü. Hiss olunur badə səbahın dəmi. Zövqü səldi ürüyüb aləmi. Hiss olunur badə səbahın dəmi. Zövqü səldi ürüyüb aləmi. Böyle deyirlər ki görüb adəmi. İlk dəfə həvvənənə bayram günü. Böyle deyirlər ki görüb bu yolun başında bizim doktorumuz, son beşik doktorumuz deyək, bizim Natiq doktorla rastlaşdıq. Həqiqətən də bugün nə qədər insanlar bizə, bir də bir sosial layihə olduğu üçün biz həm də özümüzdə bir statistika aparırıq. Yəni statistik cəhətdən kimlər nələrlə bağlı müraciət eləyirlər. Hani böyrəklərlə bağlı daha çox müraciətlərimiz var, gözlə bağlı çox müraciətlərimiz var həqiqətən. Və bir də sonsuzluqlarla bağlı çox müraciətlərimiz var. DCP-lər, yəni uşaq serebral iflicindən əziyyət çəkən nə qədər uşaqlar var, nə qədər ailələr var. Yəni bu acıdır insanı, bu doğrudan da insana çox pis təsir edir ki, niyə belədir, nə üçün bu DCP-lər allergiyadan nə qədər əziyyət çəkən insanlar var ki, hansı ki, bilmirəm, indi havanın ekologiyanın dəyişməsi, suyumuzun, qidamızdan mı deyək, nədən mi deyək, bu xəstəliklərdən əziyyət çəkən insanlarımız hani çoxdular. İnşallah biz həm də bu proqramları apara-apara belə bir qənaətə gəldik ki, inşallah vaxt gələr o vədə yetər ki, böyük bir sığortamız, yəni fəaliyyətə başlayar. Genel olaraq hər kəs bu sığortadan yararlanar. Yəni rahat-rahat xəstəxanalara gedər, rahat-rahat onun qapısını döyər və rahat-rahat da müalicəsini alıb çıxar. İnşallah bu pilliyə də gəlib çıxacaq. Bu mərhələyə də gəlib çıxacaq. Doktorum, sizin bayram təbriklərinizi eşidək. Bizimlə sənin komandasına qoşulduğum üçün çox sevinirəm. Allah sizdən razı olsun. Yəni, hər kəsə yardımcı olduz. İnşallah qarşıda olan Novruz bayramında hər kəsin evindən körpə səsinin gəlməsini arzu edirəm. Amin. İnşallah. Amin. Çox müraciətlərimiz oldu, doktor. Biz onların hamısını yönləndirdik və zaman-zaman, bir də bilirsiniz, göz böyrək, əməliyyatlar belə şey ki, bunu gəldin, kəstin, əməliyyat elədin. Yox, mən kiçiltmək istəmərəm, əsla. O əməliyyatın ağırlığı, onu sadəcə ora uşaqda 9 ay ən azı gözləmək lazımdır. Ona görə...
ona görə də yəni onun işi biraz ağırdı, biləsiniz. Mən təşəkkür edirəm və bu arada istəyərdim ki, Təyyar qardaşımıza, bizim dəyərli sənətçimizə, çox Respublikamızın əməkdar artisti Təyyar bəyə ürək sözlərini eşidək. Çox sağ olun Zahar bəy, mən valla öz təşəkkürümü bildirirəm bu bayram efində mənə dəvət etdiyiniz üçün və fürsətdən istifadə edib bütün xalqımızı, bütün bizi izləyənləri bu bayram münasibəti ürəkdən təbrik edirəm. Və üstadım Mənsum əlim çox düz qeyd elədi, siz çox böyük işlər görürsünüz, xeyirxalq işlər görürsünüz. Mən fürsətdən istifadə edib sizə təşəkkürümü bildirirəm və bu bizim gözəl həkimlərimizə, xeyirxalq həkimlərimizə öz təşəkkürümü bildirirəm ki, bir komanda şəklində sizinlə birgə bu layihədə iştirak edirlər və çox xeyirxalqlıqlar edirsiniz. Sizə uğurlar arzu edirəm. Çox təşəkkür edirəm. Çox insanlar sizdən yenə ümid gözləyir. Ümidlə sizin verilişə baxırlar, sizə yaxınlaşırlar. Hər zaman ümid yeri olasınız inşallah. Minnətdarıq, təşəkkür edirik. Qardaşlarımızı da təqdim eləginə. Tarda Rəşad İbrahimov. Və Təbriz. Təbriz, bəli. Və ifa edəcəyimiz mahnıda bizim ustad sənətkarımız Əlva müəllimin bəstəsi olacaq inşallah. Əla, əla. Yəni, mən xatırlayıram, biz təkcə sosial layihə olaraq dərdli insanlarla deyil də, eyni zamanda cəmiyyəti narahat edən sosial problemlər var. Hansı ki, insanlarımızı, ictimaiyyətimizi narahat edən problemlər var. O problemlərin çözülməsində bir qatqımız oldusa, nə gözəl. Və eyni zamanda, mən xatırlayıram, aprel hadisələrindən sonra bizim dəyərli sənətkarımız, böyük ustadımız Arif müəllim, Mənsum bəy, İlqar Vüqar qardaşlar da bizə qoşuldular və biz bərabər getdik o insanların yanına. O məhz heç hadisənin üstündən bir gün keçməmişdi biz orada olanda. Düşünün, o insanların ruhunu gördüyü orada. Onların əzəmətini gördük, onların məğrurluğunu gördük, onların yenilməzliyini gördük, qorxmazlığını gördük. Nə qədər sarsılmamışdılar, nə qədər əhval ruhiyyədə idilər. Qadınlı, kişili, uşaqlı. Qadınlı, kişili, uşaqlı. Yəni, biz bunları da təqdim etdik insanlara. Yəni, hər halı ilə insanların yanında olmağa çalışdıq. Davam edək, Təyyar bəy. Buyurun, buyurun, sizə işləyək. Dost elinden zehər alsan içərəm
qoduna gərək yanam biləyəm. Bilir vətən, bilir anam biləyəm. İş qoduna gərək yanam biləyəm. Bilir vətən, bilir anam biləyəm. İş qoduna gərək yanam biləyəm. Hazırdır, startdadır, ona baxın hələ. Startdadır, babıçkasına bax bunun, kəpənəyinə bax. Xoş gəldin, gəl bura, sən niyə oradan danışırsan? Sən balaca sənətkarsan ki, gəl görün bura. Sən böyük sənətkarsan, gəl bura görün hələ sən. Tanırsınız onu? Gəlir, mənim sinifimə gəlir. Təzəlikcə gəlir yoxsa? Bir xeyli müddətdir, çox yaxşı da oğlandı. Ha, ürəkdir bu. Qəşəng oğlandı, ürək, yaxşı da səsi doğru var. Görmüşsünüz onu, Məsxanım? Bunu tanımayan yoxdur ki, bunu hamı tanıyır. Yaxşı, sən artıq bütün Azərbaycan tanıyır, Azərbaycan hütlarından kənarda da tanıyanları. Niyə tanıdılar səni? Əlbəttə ki, bu sizin sayənizdədir. Maşallah, sən çörək tapasdan. Sən çörək tapasdan, bala. Sən bu ağınla, bu zəkayla, bu müdrikliklə doğrudan da çörək tapacaqsan. Bir ürək sözlərin var mı bayram Bəl. Günündə? Mən əvvəla hər kəsi salamlayıram və Novruz bayramınızı təbrik edirəm. Arz edirəm bu Novruz bayramı Azərbaycan xalqına əmnamallıq, ruzi bərəkət gətirsin. Amin inşallah. Sonra? Bu Azərbaycan xalqı həmişə müstəqil yaşasın. Amin. Sonra? Arzum bu qədər. Elə bu boyda arzum var? Elə bu qədər də arzuların? Hə? Azərbaycan xalqının nə desən azdır, amma mən hələ ki yaşıma görə bu qədər. Yaşıma görə bu qədər deyirəm. Allah səni qorusun. Bir ağız bir şey oxuyarsan mı bizim üçün? Bəli. Buyur. Deyirəm əhvalımı, can aqlım ərzibəli. Canan görünür ay ey dayan səbrin qal ah eləmə yar görcəy mənə düş vardır gör sənə yaşan götür hələ. Oran o bayat Şirazın zilini götürə bilərsən yoxsa burdan indi oxudun. Sordum əhvalım yeşkində münəcimlərdən yar baxdılar talihimlə dedilər qan görünür ya. Maşallah. Və doktor Xəlil həkimin yanına gedəndə əməliyyata da oxuya-oxuya gedirdi. Əməliyyata da, hə doktor? Ümumiyyətlə hal-hazırdan ki, bu qədər bizim xalqımızın önəmli artistləri oxuyaraq, yəni ki, mən səhərdən baxırdım ki, bu necə özünü hiss edirdi. Hə. Bu necə özünü ifadə edirdi ki, bunlar oxuyaraq. Yəni ki, mən əminəm ki, bəli, bu durub otururdu, o sizinlə bir yerdə oxuyurdu hal-hazırda. Mən bunu, bu uşağı mən görəndi birinci dəfə, mən doğrudan çox təəccüblənmişdim. Ona görə ki, mənim otağıma sadəcə mənim müayənəmə girərək, yəni ki, bu uşaq oxuyurdu. Mən dedim, qardaş, sən burada neysən, sən kimsən? Deyir ki, vallahi mənim gözlərimi deyir ki, mən cəmatın üzrünə çıxım. Və mən doğrudan da bunun bu hünəri ilə, bunun bu belə bir cəsarəti ilə, yəni ki, mən çox belə uğurlandım və mən dedim ki, mən bunu mütləq əməliyyat eləməliyəm ki, bu cavan olan yerə çıxsın cəmatın üzərindən. Eşq olsun. Xəstək balım uzaq getmə dayandır, hər dərdin davası Qarabağdadır. Bala, mən sənlə Eşq olsun, buyur əyləşqə
qardaşı. Əyləş. Dilavər ana, canım. Xoş gəldin sən də. Hani ürək sözlərin varsa, buyur eşidək. Bütün arzularınıza çatasınız. Allah çox sağ ol, canım. Sizin kürəyinizdə dursun. Sağ sizi eldən əsiy eləməsin. Sağ ol, Rəşad doktorunda, sənin sağ ol. Qız, bunları gətirmişsiniz, dizinizin üstündə niyə saxlamışsınız? Ya verin bizə, ya götürün aparın da. Aparasınız, qaytarasınız. Axşamınız xeyir olsun. Hər kəs salamlayıram. Hamının Noruz bayramını təbrik edirəm. Arzu edirəm ki, bu ilki Noruz bayramı bizə sülh əmin-amanlıq gətirsin. Zahar müəllim, sizə yenə də təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bizi belə işıqlandırırsınız. İmkansız ailələrə əl tutursunuz. Həkimlərimizi də salamlayıram, bayramlarını təbrik edirəm. Sizə də az da olsa belə bayram payı gətirmişik. Canım, çox sağ ol. Bayaqdan gözüm qalıb sənin bu xonçanda. Ver də bunu bir da. Bir xonça sizə. Nə saxlamışsan orada. Valla. Təşəkkür edirəm, çox sağ olun. Və mən bir şey söyləyim. Bilirsiniz ki, dövlətimizdə, xüsusilə internat məktəbində böyüyən, uşaq evlərində böyüyən, həm qocalar evində olan insanlara qarşı xüsusi bir diqqət və qayğı var. Siz çox gözəl bilirsiniz ki, ölkəmizin birinci vitse-prezidenti, birinci xanımımız Mehriban xanım bu internatda böyüyən kimsəsiz, sahibsiz uşaqlarımız üçün böyük bir sosial layihə olaraq nə qədər mənzillər tikdi, təhvil verdi. Elə onların bir neçəsinin canlı şahidi biz olduğu öz studiyamıza gələn uşaqlardır. Hansılar ki, hər birinə ayrıca mənzilin açarı təqdim olundu. Yüksək səviyyədə təmir edilmiş. Və biz hamımız çox yaxşı xatırlayırıq ki, bizim dəyərli Mehriban xanım birinci vitse-prezident seçildiyi an ilk çıxışında nə söylədi? Söylədi ki, mən az təminatlı ailələrin yanındayam. İlk işim o insanların problemlərini həll etmək olacaq, dedi. Və hər halda gördüyü işlər, dövlətimizin gördüyü işlər, elə Heydər Əliyev fondunun gördüyü işlər bir göz qabağında. Baxın, insan, mən bunu hər zaman proqramlarımızda söyləyirəm. Dəyərli doktorlarımız, dəyərli bizi izləyən insanlar və tamaşaçılarımız. İnsan ailədə olduğu zaman böyüyündən nə görərsə, onu əks edər. Bəzən söyləyirlər ki, uşaqlar ailənin aynasıdır, güzgüsüdür deyirlər. Hani bizim dövlətimizin başında dayanan insanların əməllərinin davamı olaraq bir xırda vətəndaş cəmiyyəti burada qurub. Hər hansı bir işdə biz də dəstək ola biliriksə, nə xoş bizim halımıza. Yəni, biz də böyüklərimizi təkrarlayırıq. Belə desək, daha dəqiq olar və daha yerinə oturar. Eşq olsun Azərbaycan dövlətinə deyək və Mənsum müəllimdən daha gözəl bir ifanı eşidək. Axtarma məni, axtarma məni, axtarma məni.
Bəlkə bir duet də siz oxuyasınız. Nə fikirləşdiniz? Ümumiyyətlə, duetlə ancaq biz Rəşadla ayrı bir şey edə bilərik. Mən başlayıram gözdən oxutarır böyrəklə. Ki, oh, uzun, uzun mahnı ola bilər. Yox, bu duet olmadı. Bu uzun bir məsafə oldu. Yəni, ona görə də inşallah ki, yəni sizin tandeminiz, duetiniz, duet deməzdim. Yəni bu beşlik, onluq, hansı ki hamımız bir aradayıq. Bu o qədər böyük bir əks-səda verir ki, handı özündən deyən səsləri yan-yana yığsan, bu qədər səsi çıxmaz yəni. Biləsiniz. Çox böyük əks-səda verər. Mən yenə də ayrıca olaraq hər birinizə, yəni burada hər birinizin həm də bir tanıtım deməzdim, amma yaxşıları insanlara təqdim etmək lazım. Yəni bilirsiniz, biri var ki, biz nə qədər o fəsadları gördük ki, başqa-başqa yanlış insanların yanlışlığı, savadsızlığı. Yəni, bu bayram günündə bu negativ məqamı söyləmək istəməzdim, amma bayram da olsa, seyran da olsa, şad gündə olsa, pis gündə olsa, insanın sağlamlığı, adamın bir yeri ağrıyan heç bayram da adamın gözünə görsənmir. Bir xoş gündə adamın gözünə görsənmir. Elə sadəcə olaraq belə, o biraz bir ədəb də çıxsa söyləyəcəm, o yola vermək məsələsi var. Bir təhər yola verirsən ki, qoy keçsin, digərlərinin qanını qaraltmayayım. Amma o digər yanlışlıq edənlərin səhvlərini təkrarlamasın deyə biz sizi hər dəfə təqdim etməkdə məqsədimiz həm də budur. Ki, insanlar yaxşını bilsinlər, yaxşını bilsinlər. Burada bizim bir gözəl cütlüyümüz də var, onların ürək sözləri var, buyurun. Salam, mələkəm, axşamımız xeyir. Zahir bəy, mən də o arzulara qoşuluram. Xalqımın Noruz bayramını təbrik edirəm. Və ən başlıca, mənim anamın 92 yaşı var. Ay, maşallah. O mənə tapşırıb ki, ATV kanalının aparıcısı Zahir bəyə can sağlığı. Onun Noruz bayramını təbrik edən, mən təbrik edirəm. Təşəkkür edirəm. Öz adımdan, yoldaşım adından təbrik edirəm. Bizim gözəl Xəlil həkimi, anamın adından deyirəm. O, Xəlil həkim mənim gözümə şəfa verdi, təmənnasız. Rəşad həkimə, bizim həkimlərə can sağlığı arzu edirəm. Yenə can sağlığı arzu edirəm. Allah sizə
ömür versin ki, bizim kimi xalqın, insanların, xəstə insanların qulluğunda durursun. Çox sağ olun. Əgər insanın can sağlığı yoxdursa, onun xoşbəxtliyi doğru, yoxdur. Doğru. O xoşbəxtlik də sizin əlinizdədir. Doğru. Allah sizə can sağlığı versin. Çox sağ olun. Mikrofonu babaya ötürək. Doktorlarımızı təbrik edirəm bayram münasibəti ilə. Zavur, Allah səni qorusun. Vallahi, nə deyim? Canım, çox sağ olun. Allah and olsun. Mən o qədər sənə dua edirəm. Mənim səhərim, axşam ATV ilə açılır, ATV ilə bağlanır. Eşk Allah olsun. And olsun. Eşk olsun. Deməli, 99 yaşında bir nənə gəlib ki, mənim gözümü əməliyyat eləyin, kötücəmi görə bilmirəm. Biz də dedik, ay Allah, biz nəyəyək, nətər eləyək, bunu nətər əməliyyat edək, Şərəbanı nənə. Gətirdik doktorun yanına, dedik doktor, nə olar, nə olmaz, da bunun 99 yaşı var, sənə əmanət, götür, bunu bizə sağlam qaytar, dedik. Və deməli, Şərəbanı nənə gözünü əməliyyat elətdirər və gələr studiyamıza. İndi arvad dil boğaza qoymur. Mənə qayıdır ki, nə desə yaxşı, belli. Birinci deri evə gedən kimi çıxdı güzgün qabanı belə. Az başım ağarıb və mənə niyə demirsiniz? Gözlər gör. Az deyir, başım ağarıb və mənə niyə demirsiniz, saçların ağarıbdır. Və o böyük bir sevincdir bizim içimizdə. Ha, diğer doktor, Məlahət xanımın, Natiq doktorun, Logosun, Rəşad bəyin, Xəlil bəyin və digər bizə dəstək olan insanların dəstəyi ilə, hətta dövlət xəstəxanaları var ki, bərpa mərkəzləri var, uşaq bərpa mərkəzi var, əllərin bərpa mərkəzi var və digər yerlər var. Mən xüsusilə təşəkkürümü bildirmək istəyirəm. Mən hüquq mühafizə orqanlarımızın bayramını təbrik etmək istəyirəm. Prokurorluğun, polis işçilərimizin, hüquqşünaslarımızın. Yəni, güc strukturunda çalışan bütün o insanların hamısına, A-dan Z-yə, hər kəsə təşəkkürümü bildirirəm ki, bütün işlərimizə bizdə yardımçıdırlar, dəstəkdirlər. Yəni, o qədər köməkli Fövqəladə Hallar Nazirliyi, valla, qışın soyuğunda bir kəlmə sözlə adamlar girdilər, kürün altını üstünə çevirdilər, axtarışlar etdilər, polislərimiz, prokuratura çox böyük dəstəkdirlər bizə, həqiqətən də. Yəni, bir zəngimizə belə bizimlədilər. Yəni, ona görə yox ki, bu televiziyada, televiziyanın sözünə görə falan yox. Sadəcə olaraq, bu layihəyə hər kəs bir qatqı etmək istəyir. Hər kəs istəyir ki, onun da bir payı olsun burada. Mən buna görə sevinirəm, buna görə çox qürurluyam. Və ayrıca öz komandamıza da bir təşəkkürümü bildirirəm, bizimlə sən komandasına. Sağ olsunlar. Və bu məqamda Nəzakət xanımdan daha bir ifa istəyəcəyik. Alqışlarımızla. Yeah.
kərəm gəlsin, desin ömür qəbahətdir. Məcnun gəlsin, kərəm gəlsin, desin ömür qəbahətdir. Məcnun gəlsin, kərəm gəlsin, desin ömür qəbahətdir. Ay gecikən balamızın da bugün doğum günü. Hani logosa gedən balamızın adı nədir balamızın söyləyin. Elgünümüzün 5 yaşı tamam olur. Bu tort da onun tortu. Təşəkkür edirik. Çox sağ olun. Ürək sözləriniz varmı? Mikrofonu alacağam sizdən zəhmət olmasa. Elə yerinizdən danışa bilərsiniz. Əyləşin, əyləşin. Axşamınız xeyir olsun. Çox sağ ol Zahar müəllim. Sizi Allah razı olsun. Sizin köməkliyinizlə Elgün 9 aydır logosa gedir. Şükür Allah, ana demirdi, ana deyir, ata demirdi, ata deyir. Atası uşaqdır, çox sağ olun ki, siz ayaq durdunuz. Siz bir tək bugün ağlamayın, nə olar? Nə olar? Bu bayram günündə heç ağlamayın. Doğum günü mübarək olsun. Nə ana söylüyordu, nə ata söylüyordu. Amma bugün ana ata deyə bilir. Ana ata deyə bilir. Sən gəl onun bir şamını yandıraq, bir üfürsün burada. Gəl bura canım. Gəl, gəl üfürək. Gəl bərabər üfürək, Zahur əmi ilə bərabər üfürək. Oba, ad günü mübarək olsun. Ad günü mübarək olsun. Və komandamızın işindən sizə danışmaq istəyirəm. Baxın, bura o qədər insanlar gəlib ki, və veriliş bitir, siz elə bilirsiniz onlar evinə mi gedir? Xeyr. Onlar evinə getməkdən ötürü mən düşürəm aşağı, görürəm ki, aşağıda mənim otağımın yanında hamısı gözləyirlər. Bizi nə vaq aparacaqlar? Narahat olmayın. Uşaqlar bir-bir onların nazı ilə oynayır. Onları bir-bir qapılarına qədər aparırlar. Hardan gətirmiş isə, hardan götürmüş isə, ora qədər aparıb evlərinə təhvil verirlər. O gün bir hadisə baş verdi burada. Birinci əsəbləşdim. Amma sonra çox məni, belə deyək də, yaxşı mənada təsirləndirdi. Demək ki, bir ana öz balasının neçə adamın yanına gedib, doktorun yanına gedib, yalandan böyrək müayinəsinə yazılıb ki, girsin doktordan xahiş etsin, daha sonra başqa bir sənətçidən, oradan, buradan nə qədər xahişlər edib, axırda uşağını bir
adama bir 25 manat verib deyir, apar ATV uşağımı. Orada söylə ki, bu uşaq itibdir. İki gündür bizim evimizdə saxlayırıq. Xahiş eləyirəm, bunun valideynlərini tapın. Və biz bunu efirə çıxartdıq, valideynlər gəldi. Və ana bunların hamısını mənə söyləyəndə, mən çox qəribə oldum. Özə uşağa deyib ki, apar ora, qoy, qayıt. Qoy, çıx, get. Mən bircə kəlmə o söz mənə o qədər tutdu ki, mən ananın o addımını çox gözəl başa düşdüm. Yəni, dərtli bir insan övladına görə düşmən qapısı açar. Yəni, biz belə eşitmişik dədə babalardan. Amma görün, bu o kəlmə ki, qoy ora çıx get, qal, dalı ilə işin olmasın. Yəni, bir etibara baxın, güvənə baxın. Bu etimadı doğrultmağımız məni çox sevindirdi ki, valideyn deyir ki, apar ATV-nin qapısından içəri sal, qayıt. Oradan o tərəfindən işin olmasın. Elə ora girsə bəsdir bizə. Yəni, bu inama, etibara görə mən sizə təşəkkürümü bildirirəm. Qarşınızda baş əyirəm, minnətdaram və nə yaxşı ki varsınız. Nə qədər ki nəfəsimiz gəlib gedir, nə qədər ki imkanlarımız var, nə qədər ki efirdəyik, şərait yaradılır efirdəyik, nə qədər ki. Və o qədər də xidmətinizdə olacaq və bu arada istəyirəm, Bəsti xanımdan gözəl bir ifa eşidək. Buyursun. Yetişməyəm vüsala, qalaram xəyallara, gözlərim çəkəndə. Qorxuram ki gec ola, yetişməyəm vüsala, qalaram xəyallara, gözlərim yol çəkəndə. Yar qəlbini yaralar, hicran ürək yaralar, kipriklərimi yorular, gözlərimi yol çəkəndə. Yar qəlbini yaralar, hicran ürək yaralar, kipriklərimi yorular, gözlərimi yol çəkəndə. Çekende, çekende.
çəkəndə, çəkəndə. Nədən ey mahir uyuq, nədən ey mahir uyuq, bilmədib tərk vətən getdi. Gözlərim yol çəkəndə. Təşəkkür edirik. Təşəkkür edirik Bəsli xanım. Çox sağ olun. Minnətdarıq. Və bilirsiniz ki, təkcə dərdli insanlarla problemləri, xəstəlikləri və sosial problemlərlə, müzakirələrlə deyil də, eyni zamanda uzun illərin itkinləri. 70 neçə il, hətta ən son bizim tapdıqlarımızdan biri 75 il idi. 75 ildən sonra bir qovuşuq olub burada. Və bu şəkillərdə hamısı əks olunub, hamısı əks olunubdur. Biz düşünmüşük ki, bəlkə proqramımız sona çatana qədər və növbəti mövsümdə inşallah Allah Taala ömür versin, sağlıq olsun, buranı bütün şəkillərdən bir studiya eləyəcəyik. Şəkillərdən yaranmış bir studiya. Ayrıca buradan Təranə xanıma da çoxlu salamlarımı göndərirəm. Bayram mübarək olsun, Logosun genel müdürü, çox sağ olsun. Və nə qədər itkinlər qovuşdular, nə qədər dostlar bir-birini tapdı, nə qədər tələbə yoldaşları bir-birini tapdı. Uzun illərin ana-balalar qovuşdu burada, studiyamızda. Nə qədər o cinayət tərkibli məsələlər vardı, hansı ki, hüquq-mühafizə orqanları ilə bərabər bu məsələlərin üstünə biz getdik və nə qədər işlərdə yardımcı olduq hüquq-mühafizə orqanlarına. Buna görə çox sevinirəm. Yəni, bunu bir mənim özümün dilimdən sizə bir hesabatım olsun deyə söylüyürəm. Və nə yaxşı ki, bizimlə sən dedik və nə yaxşı ki, siz bizə etibar etdiniz. Nə yaxşı ki. Təşəkkür edirik hər birinizə. Və Şərəbanlı nənənin şərəfinə təyyar bugün Ay Şərəbanı mahnısını oxuyacaq. Nənənin şərəfinə getsin. Hə, o mu olacaq? Ya, mən uşaqlıqdan o qədər sevirdim ki, o mahnını, həqiqətən də. Biz onu sazda çalıb oxuyurduq. Mən özüm onu sazda çalıb oxuyurdum uşaq vaxtı. Yəni, aşıq mahnısı kimi bilirəm mən onu. Aşıq mahnısı da, deyilmi? Amma sən trio ilə oxudun. O zaman buyur, söz sənin. Thank you.
konserti ilə qarşınıza gəldik. Düşündük ki, bu dəfə biraz fərqli edək. Bayramınız mübarək olsun. Neçə gözəl illərə çıxasınız. Allah dövlətimizi qorusun. Allah xalqımızı qorusun. Allah dövlət başçımızı qorusun. Amin inşallah deyək. Ağ günlərə çıxaq. Başımızın üstündən bulutlar çəkilsin. Gözəl bayramlarımızı, hani mən xatırlayıram, uşaq vaxtı biz Şuşada yaşayanda o qədər oğrun-oğrun, gizdin-gizdin o taxtaları falan onu o məhlədən, bu məhlədən gətirib o sovet dönəmində onu elə gizdin-gizdin qeyd edərdik, oğrun-oğrun qeyd edərdik. Amma şükürlər olsun ki, bugün müstəqil bir dövlətdə yaşayırıq, azad bir ölkədə yaşayırıq, sözümüzü deyə bilirik, özümüzü göstərə bilirik və nə yaxşı ki, Azərbaycanda yaşayırıq, nə yaxşı ki, azərbaycanlıyıq. Peki, hər gün Azərbaycanımız çiçəklənsin, inkişaf etsin, daha yüksək mərtəbələrə gəlsin. Bayramınız bir daha mübarək olsun deyirəm və sonda yenə də bizim masallıdan gələn gözəllərlə verilişimizi yekunlaşdırırıq.
Thank you.